Bunlar Azərbaycan məhkəmələrində, ağır tənətlərdə, müstəntilərdə çox haqsızlıq göstərdilər. Evimi aldılar əlimdən, satdım, verdim ona bak, maşımı satdım, verdim, torpağımı satdım, verdim. Kanalımıza müraciət edən Abşeron rayon Müşfiq Abad qəsəbə sakini İntizar Ərzmanov bildirir ki, o iki dəfə eyni şəxs tərəfindən bıçaqlanıb və üçüncü dəfə isə özünü müdafiə etmək məqsədi ilə o həmin şəxsə xəsarət yetirib. Bütün bunlara baxmayaraq məhkəmələrin və prokurorluğun onun işinə düzgün baxmadığını və hazırda isə onu tutmaq fikirləri olduğunu deyir. Əlavə edir ki, xəsarət yetirdiyi şəxsə dəymiş ziyanı ödəyib və hazırda münasibətlər normal və ondan şikayətləri yoxdur. Vətəndaş kanalımız vasitəsilə ölkə rəhbərliyinə müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mənə Azərbaycan məhkəmələrində, ağır tənətlərdə, müstəntilərdə çox haqsızlıq göstərdilər. Evimi aldılar əlimdən, satdım, verdim onlara, maşımı satdım, verdim, torpağımı satdım, verdim. Ağır cinayətlərdən bəraq 2 il müddətdən sonra müddət aldım. Prokuror nəzərdən narazı qaldı, qalıb oradan. Oradan da bir apellyasiya məhkəməsinə çox təzədən qayıtmalıdır. Sizdən çox xahiş edirəm. Mənə köməklik edəsiniz. Mən səsimi kimə bildirim, kimə deyim bilmirəm. Mən prezidentimdən kömək istəyirəm. Cənab prezidentimizdən. Mehriban xanımdan köməklik istəyirəm. Mənə köməklik eləsinlər. Hətta mən dalaşdığım, mənim bu işimdə bəraətli bir iş idi. Mən iki dəfə o həmin adam bıçaqlanmışdılar, bıçaqlanma ilə əlaqədə bir söhbət. İki dəfə mənim bıçaqlanmışdılar. Üçüncü dəfə mən bıçaqlanmışam ona. Orada müdafiə edir xarakterli olub. Bu işim bəraətli bir iş olub. Yenə də özüm mənə məhkəmə tutmaq istəyir, özüm iş vermək istəyir. Ailə başçısıyam, tərkimdə 4 uşağım var. İkisini aliment ödəyirəm. Bir kastanam var yanımda, kocanam var. Mənə tutsalar olar əllər nə elə deyəcək. Şikayətçimlə barışmışam, şikayətçimi malicə pulusunu, 4000 malicə pulusunu vermişəm. 5000 manat barışıma görə vermişəm, 9000 şikayətçimə vermişəm. Şikayətçimlə bu günləri bir yerdəyəm. Heç bir şikayəti yoxdur, hətta onunla mən gəlib prezident qəbuluna gəlmək istəyir, cənab prezidentin. Cənab Mehriban xanımın qəbuluna gəlmək istəyirik ki, bizə bir köməli eləsin, bir köməli göstərsin. Bizi tutmaqla əldə nə edəcək? Sizin çox xahiş edirəm, mənə bir köməli eləyəsiniz.